Salam değerli izleyiciler, aziz kanalımızın abunəçiləri, növbəti bir mənzili hamınızı salamlayırıq. Super bir binada, möhtəşəm bir kompleksdə Şərifzadə küçəsinin ən gözəl binası olan Şərifzadə Center'də. 2 otaqlı 98 kvadrat ümumi sahəyə malik möhtəşəm bir mənzili sizlərə təqdim edəcəyik. Təmir ev sahibi özü üçün edib, müəyyən bir müddət yaşayıb və hal-hazırda satır. Keyfiyyətli materiallar əsasında xarici istehsal olunmuş materiallar əsasında təmir olunmuş çox möhtəşəm və müasir bir mənzildir. Çox gözəl dizayna malik bir mənzildir. Mənzilimiz 20 mərtəbəli binanın 19-cu mərtəbəsindədir. Qanuni 2 otaqdır sənədlə. Mənzildə ev sahibi proyekt dəyişikliyidir. Yəni öz zövqünə və öz cibinə uyğun olaraq gözəl bir mənzil təmir etmişdir və mənzildə gördüyünüz əşyalar da qiymətə daxildir. Mənzilimiz müasir tələbətə uyğun şəkildə təmir olunmuş bir evdir. Təmir zamanında qeyd etdiyimiz kimi keyfiyyətli materiallardan istifadə olunub. Qanuni kötaqdır. Necə qanuni kötaq? Orada mənzilin mətbəxi yerləşib, burada mənzilin qonaq otağı yerləşib, ara kəsmə divar açılaraq belə bir gözəl studiya şəklində geniş bir zal düzəlmişdir. Mən mənzili sizlərə təqdim edəcəm. Təqdimatdan öncə belə bir gözəl evi bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Keçək giriş qapıdan mənzilə daxil olaq. Binamız necədir? Yeraltı qarajı, 3 Mitsubishi elektrika ait liftləri, yəni dünyanın ən bahalı və ən keyfiyyətli liftləri sayılır Mitsubishi liftləri. Baxın, giriş qapımız burada yerləşir. Giriş qapı da çox gözəl zövqə uyğun, dizayna uyğun şəkildə yerləşdirilib. Giriş qapıdan daxil olub belə bir dəhliz koridoru isə və burada qardrop hissələri. Yəni bunlar hamısı qardrop hissələridir, görürsüz. Yəni elə bir zövqlə dizayn olunub ki, yəni heç bir itki görünmür. Bunlar hamısı qardrop hissələridir. Giriş domofon sistemlidir. Binamız 7/24 mühafizə xidməti tərəfindən mühafizə olunur. İnfrastrukturla zəngin bir ərazidə yerləşir. İlk öncə mənzilin birinci sanitar qovşağını sizlərə təqdim etməyə çalışacağım. Burada birinci sanitar qovşağımız yerləşir. Baxın, divarçı aksesuarlardan istifadə olunub. Hər şey divarçı quraşdırılaraq təmir olmuşdur. Sənədlər qaydasında da çıxarış qutusu mövcuddur. İtaliya istehsalı qapılardan istifadə olunaraq təmin olunmuşdur və burada gözəl bir zalımız yerləşir. Yarım yel çəkər bir mənzildir. Mətbəx hissəmiz burada yığılıb və gözəl mətbəx mebeli ilə təchiz olunmuş bir mənzildir. Baxın, gördüyünüz bu avadanlıqlar da bahalı və keyfiyyətli materiallardır. Aspiratorumuz işləyiş şəkildədir. Belə bir gözəl mətbəx mebeli hissəmiz var. Burada soyucudur, görürsünüz. Gizli şəkildə mebelin üzərinə yığılaraq soyucu qurulub. Yəqin ki, qab yuan olacaq. Burada qab yuan yerləşir. Hot point istehsal olan qab yuan və burada paltar yuan və soba yerləşdirilmişdir. Mənzilimizin qarşısı açıqdır. Şəhərə və dənizə möhtəşəm panoraması var. Yasamal rayonu Şərifzadə küçəsində Şərifzadə Center'də möhtəşəm bir mənzildə gəzdiləcəyimiz. Mətbəx mebeli quraşdırılmış şəkildədir. Belə bir gözəl zal hissəmiz var. Alıb yaşamağa və icarəyə vermək üçün də ideal variant və təklifdir. Buradan belə bir gözəl bir eyvan hissəmiz var. İndi bura bağlıdır, çıxa bilmirik. Eyvanımızda nəyimiz var? Kombi sistemimiz və kondisionerlərin soyucu aparatları yerləşir. Quraşdırılmış pərdə, kombi bataryaları, çıraqlar tam şəkildə yerləşdirilib. Burada isə mənzilimizin yataq otağı yerləşir. Kifayət qədər geniş ölçüyə malik yataq otağımızda yataq dəstimiz, televizor və kondisionerimiz tam şəkildə yerləşdirilib. Pərdə və çıraqlar da həmçinin gördüyümüz kimi müasir, modern üslubunda təmir olmuşdur. Gün düşən mənzildir. 3 sigma lift sayəsində mənzilə qısa müddət ərzində çatmaq mümkündür. İnşaatçılar metrosuna yaxın, asan xidmətə yaxın, gün düşən gözəl, möhtəşəm panoraması olan bir mənzildir. Orada da gizli qardrop hissələrimiz var və yataq otağında sanitar qovşağımız mövcuddur ki, aksesuarlarla təmin olunmuşdur. Baxın, görürsünüz. Mənzil haqqında bu qədər izləyicilərimiz. Mənzil haqqında daha ətraflı məlumat və dolğun məlumat üçün aşağıda qeyd olunmuş əlaqə nömrəsi ilə əlaqə saxlayıb məlumat əldə edə bilər. Həmçinin qiyməti öyrənə bilərsiniz. Qeyd edəcəyimiz qiymət başlanğıc qiymət olacaqdır. Real alıcıya endirim
gözlənilir.